Salam, hər vaxtınız xeyir olsun. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı hüquq müdafiəçisi Sədaqət Paşayevadır. Sədaqət xanım, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm, Təmran bəy. Aktual verilişində bugün biz Sədaqət xanımla birgə cəmiyyət barəsində, Azərbaycan cəmiyyətinin son baş verən proseslərə münasibəti, eyni zamanda gündəmdə olan hadisələr barəsində danışacağıq. Sədaqət xanım, elə ilk sualım da məhz cəmiyyətlə bağlıdır. Müşahidələriniz nə deyir cəmiyyətlə bağlı? Cəmiyyətdə hazırda nə müşahidə olunur? Cəmiyyətdə tamamilə durğunluq müşahidə olunur. Çox məlumatsızlıq. Sanki insanlar özlərini ifadə edə bilməmək, hadisələrə təəssüflə sadəcə onu yəni təəssüfünü bildirməklə ifadə edir. Amma son günəşli neft yatağında baş verən qəza, yeri gəlmişkən orada dünyasını dəyişənləri də Allahdan rəhmət və qalanlarına səbir diləyirəm. Həqiqətən çox ağır bir faciədir hamımızı. Demək olar ki, cəmiyyəti hələ də deməli, bu öz gündəmində saxlayan bir problem kimi narahat edən bir məsələdir. Amma orada yəni, insanlar öz münasibətini bildirdilər, yəni dəstəyini bildirdilər sahilə getməklə, müəyyən flash mövlər keçirməklə. Amma ümumiyyətlə götürəndə cəmiyyətdə hadisələrə təsir etmək, hadisələri, yəni onları narahat edən məsələlərlə bağlı fikir bildirmək, bu və başqa formada müəyyən görüşlər keçirtmək, istər millət vəkilləri vasitəsilə, istər hər hansı bir yerli, onlara yaxın olan hökumət orqanları vasitəsilə, yəni belə bir proses yoxdur. Mən deyərdim ki, bizim bu çox təhlükəlidir, yəni belə bir cəmiyyət. Həqiqətən çox təhlükəlidir. Cəmiyyətin, nədir bu təhlükəsi? Cəmiyyətdə ictimai nüslar demək olar ki, öz fəaliyyətini çox azaltdı, demək olar ki, dayandırıb əksəriyyəti. Çox az ictimai nüslar fəaliyyət göstərir. Bu özü də çox böyük təsir göstərir. Çünki istərsiniz, bu institutların fəaliyyət vasitəsi ilə müəyyən qrup insanları maarifləndirmə işləri həyata keçirilirdi. Müxtəlif müstəqil televiziya, radio efirləri də bəzən insanlara çox özünü ifadə etmək, məsələləri müzakirə etmək, bunda çox böyük təsiri var idi. Bunların fəaliyyəti dayandırılması, yəni cəmiyyətdə sanki ona bir sistem yaradıbdı, sanki bir tərəfli yalnız iqtidarın fikirləri və iqtidarla bağlı olan məsələlər müzakirə olunur. Ona görə də biraz mən düşünürəm ki, çox təhlükəlidir, belə olmaz. Yəni, bu haradasa insanlar arasında çox böyük bir narazılıqların gətirib çıxarda bilən bir məsələdir. Çünki cəmiyyət mütləq insan və vətəndaş, dövlət-vətəndaş münasibətləri sistemidir. Əgər burada bir tərəfdə var və vətəndaş münasibəti isə burada demək olar ki, tamamilə aşağı səviyyə yendirilibsə, bu özü bir böyük ədalətsizlikdir. Bu olduq təhlükəlidir. Hazırda sosial problemlərlə cəmiyyət ümumiyyətlə gündəm boldu. Misal üçün elə birini siz misal çəkdiniz, günəşli yatağında baş vermiş faciə və bugün hələ də itkin düşənlərin bir neçəsi hələ də tapılmayıb və hələ də ailələr nigarandılar. Yəni, həmin insanların ailələri hələ də onların yolunu... Hər kəs nigarandı, təkcə ailəsi deyil yəni. Bəli, yolunu gözləyir. Amma hər kəs nigarandır fikri ilə mən razılaşmayacaq. Yox, hər kəs deyəndə vətəndaş olaraq, yəni təbii, mən əlaqədar qurumları demək istəmədim. Yəni, evində televiziya baxan, düşünən, yəni insan olan kəs, yəni o insanların taliyindən çox narahatdır. Amma bu hadisənin ertəsi günü baş verən acil bir fotoşəkil bir gündəmi dəyişməyə insanları başqa cür düşünməyə, başqa şeylər haqqında düşünməyə məcbur elədi. Biz bugünlərim sosial şəbəkədə müzakirə olunan mövzulara baxsaq, hansısa bir müğənninin evinə artım olub özdə adı ilə media yayımlayıb bunu, hansısa bir it alıb gətirməsi müzakirə mövzusudur. Kiminsə ərindən boşanması müzakirə mövzusudur. Artıq günəşli yataqda belə çıxır ki, baxmayaraq ki, hələ tam bitməyib bu hadisə, yəni hələ də bilinmir bunun sonu, bu artıq gündəmdən çıxır. Laqeydlik var cəmiyyətdə. Təbii, bununla razıyam sizinlə. Çünki bilirsiniz nəyə görə? Çünki indi hal-hazırda ən çox televiziya kanalları ki, o televiziya kanalları bugün yenə bir tərəfin təsirində olan, yəni onlar vətəndaşın maraqlarını və onları düşündürən, onların problemlərini ifadə edəcək gücdə olmadığına görə, təbii ki, siz deyən kimi,
kimi bugün insanların taleyini sanki ucuz şovlarla biraz çok adleştirirler. İnsan taleyi sanki bunlar için çok sade. Hatta siz deyən kimi kiminsə it alması, kiminsə itə daha çok kayığı ve onun kıymeti daha çok gündemde daha çok müzakirə olunursa, bu bugün doğrudan da insan hakkında insan değerinin aşağı düşmesi, onu o kadar da maraqlandırmaması meselesi həqiqətən də çok təəssüf doğurandı. Bu neden irəli gəlir? Əslində bu laqeydliyin əsas səbəbi odur ki, məsələn, elə biz götürək Sokar'ın insan hakları ilə bağlı böyük bir insan resursları departamenti vardı. Bəli, bəli. Çox böyük bir binadır. Biz orada bir dəfə tədbirdə iştirak etmişdik, özləri dəvət etmişdi. Təsəvvür edirsiniz ki, yerdə gəlmişin həmin departamentin rəhbəri də dəfələrlə, yəni jurnalistləri qəbul eləyib və həmin insanla görüşmüşük çox. Təbii. Yəni hüquqşünas peşəkar bir hüquqşünasdır. Təbii ki, o zaman çox təəssüf olunan bir məsələ idi ki, orada işdəki zorakılıqla bağlı bir ictimai müzakirə idi. Amma o ictimai müzakirədən başqa belə məlum oldu ki, orada saysız hesabsız problemlər var. Və o zaman hüquqşünas özü ifadə edirdi ki, biz neyiniyək? Biz təkik, işçi də çoxdur. Amma onlar tək olması və yaxud da işin çox olması o artıq vətəndaşın problemi deyil, nə də işçinin problemi deyil. Biz o zaman təklif elədik ki, o zaman siz özünüz üçün burada hüquqşünaslar yetişdirə bilərsiniz ki, bu sahə ilə bağlı sizə yardım eləsinlər. Yəni bu sistem təkcə departament yaratmaq, elan etmək və onun saytını açmaq bu işin həll olunması demək deyil. Kifayət qədər problemlər var idi, təbii ki, indi bu günün mövzusu deyil o. Amma bugün məlum oldu ki, həqiqətən də bu departament ümumiyyətlə insan resursları ilə bağlı heç bir iş görmədi ki, çox sadə bir, yəni 21-ci əsrdə texnikanın elmin inkişaf elədiyi bir vaxtda çox sadə bir qəzadan, yəni bu boyda fəlakət baş verdi. Yəni insan taleyi sanki bugün əlaqədar qurumlar üçün o qədər də maraqlı deyil. Ona görə gündəmə bəzən çox ucuz və yaxud da biraz varlanmaq, biraz da baha çox fərqli bir mövzulara atırlar ki, gündəm dəyişsin yəni. Maraqlı. İnsan dəyərsizləşib, insanların gözündə yoxsa əlində güc olan hakimiyyətin gözündə? Məncə hakimiyyət insanları dəyərsizləşdirir. Bu insanların bir-birinə dəyəri o qədər də məncə az yəni dəyərsiz deyil. Bəzən görürsən ki, yəni insanlar münasibəti, insanların çox az qurub. Təbii ki, mən demirəm ki, bütövlükdə insanlar çox aktivdirlər və demək olar ki, bir-birinə dəstək olurlar. Bu da deyil. Yəni biz bunu belə xüsusi olaraq vurğulaya bilmərik. Yəni bu yalan olar. Amma insanların bir-birinə olan münasibəti də biraz mən düşünürəm ki, çox laqeydləşiblər insanlar. Bilirsiniz, insanlar... Bir misal çəkmək istəyirəm, Sədə xanım, sizə mən istəyirdim ki, siz bunun həm bir növ, bir insan kimi psixoloji analizini verəsiniz. Səhər-səhər telekanallardan birinə baxırdım. Həmin telekanalda bir veriliş gedirdi, əyləncəli şov tipli bir veriliş idi. Sözsüz ki, bizim telekanallarımız ən çox buna üstünlük verirlər. Və həmin telekanalda aparıcı şovmen adlandıraq, müğənninin hansısa bir vəziyyətə düşüb evini satmasına elə bir formada qələmə verdi ki və ağlaşma musiqisinin altında. Elə bir formada, mən inanıram ki, evdə oturan qadınların əksəriyyəti ona baxıb ağlayıblar. Amma bu, yenə qayıdıram günəşli yatağında olan, günəşli yatağında olan hadisəyə görə hansısa bir aparıcının insanları ağlatdığını, onun onlarda hansısa bir humanist nöqtələrə toxunduğunu görmüsünüzmü? Mən, bax, bunun psixoloji analizini verməyiniz istəyirəm. Bax, bilirsiniz, mən açıq... Həm qadın olaraq, həm insan olaraq, həm hüquqşünas olaraq, hüquq müdafiəçisi olaraq. Bilirsiniz, təbii ki, biz hüquq müdafiəçisi olaraq həmişə təkcə insanların bizə müraciətlər əsasında olan müdafiə işinə baxmırıq. Eyni zamanda, haradakı toplu hüquq müdafiəsi var və insanlar onu dərk eləmirsə, təbii ki, biz orada münasibətimizi bildiririk. Bu məsələdə siz dediyiniz kimi, əgər açığı mən etiraf edeyim ki, televiziya proqramlarını ardıcıl izləmirəm. Yəni, təbii ki, buna vacibdir ki, biz vaxtımızı ayıraq, monitoringi də aparaq bugün. Bunun üçün də mütləq ayrıca qrup lazımdır ki, Azərbaycan televiziyası bugün Azərbaycan ictimaiyyətinə nə verir? Yəni, bütövlükdə televiziyaları monitoringi aparmaq lazımdır və bunun ardıcıl işini aparmaq lazımdır. İndi konkret ayrı verilişlərlə bağlı da mən fikir bildirə bilmirəm ona görə ki, ola bilsin ki, bir verilişi siz bir başqasını bir başqası izləyib. Yəni, bu subyektiv bir münasibət olur. Amma məsələ burasındadır ki, televiziya, mən düşünürəm ki, Azərbaycanda kifayət qədər bu sahədə mütəxəssislər var. Və bunun analizini aparmaq lazımdır ki, bugün Azərbaycan televiziyası... Amma kifayət qədər danışıldı mı neft yox, mən düşünürəm ki, bugün sadəcə ayrı-ayrı filmlər və müxtəlif ölkələrdəki fəlakətlər... Bir gün məsələn olundu. Həmin gündə filmlər verildi. Heç bir veriliş verilmədi. Bəli, əslində, onlara həsr olunmuş. Onlar barəsində bir fikir yəni toplayacaq, əslində, insanları toplayacaq bir yerə yəni
yəni ictimai xadimlər falan onların fikrini alacaq, cəmiyyətini çatdıracaq, bəli. İndiyənə qədər, məsələn, mən hələ görmədim ki, Azərbaycanda bu qədər neft mütəxəssislər var bu sahədə, həm onun texniki tərəflərinə, həm insan resurslarının hansı boşluqlar var, o barədə mütəxəssis söhbəti, müzakirəsi hələ aparılmayıb. Hı-hı. Biz bunu, təbii ki, biz ayrı-ayrı özümüz sosial şəbəkələrdə bununla bağlı bir paylaşmalar edirik fikrim. Amma bu, ümumiyyətlə, Azərbaycan ictimaiyyəti üçün deyil. Bu sosial şəbəkə elədir ki, hər kəs bunu eşitmir və görmür. Bizə lazımdır ki, Azərbaycan televiziyasında bununla bağlı mütəxəssis müzakirəsi getsin. Nəyə görə? Çünki bu insanların hesabına bu milyonlar qazanılır. Bəli. Ölkənin yeganə resurs mənbəyi, yeganə büdcə resursu, yəni pul gələn resursu neft gəlirləridir. Yəni neft gəlirləri, yəni digər başqa sahələrimiz bizim o qədər inkişaf etməyib. Yəni neft sahəsi qədər inkişaf etməyib. Bunu biz etiraf edək. Və kifayət qədər də beynəlxalq təşkilatlar mövcuddur bu təşkilatda. Yəni bu heç də təkcə Azərbaycan daxilində olan transmilli bir sistemdir bu. Yəni bu böyük ölkələrin yəni qovşağında olan bir sistemdir. Yəni bu sistemdə belə bir boşluğun olması, belə bir təhlükəsizlik tədbirlərinin olmaması həqiqətən çox düşündürücüdür. Bununla bağlı mən düşünürəm ki, mütəxəssislər mütləq bununla bağlı fikir bildirməli idilər, bunun texniki tərəfini, insan resursları tərəfi ilə bağlı, amma biz hələ də bunun şahidi olmuruq. Və yaxud da bizə, çünki nəyə görə? Bu təkcə orada dünyasını dəyişənlər üçün deyil. Məsələn, qəza bütün bəşəriyyətə xas olan bir fəlakətdir. Təbii fəlakət elə şeydir ki, biz buna görə kimsələri qınaya bilmirik. Ki, amma elə hallar var ki, məsələn, onunla bağlı biz deyə bilərik ki, bu təbii fəlakətin nəticəsidir və yaxud da texniki çatışmamazlığın nəticəsidir və yaxud da ki, mütəxəssislərin bu sahədə boşluğun buraxılması nəticəsidir. Yəni, bunlarla bağlı dəqiq. Çünki bu ancaq ağızdan ağıza gəzən şayələr forması. Aslında ictimaiyyətdə dolaşır. Bu da çox təhlükəli bir məsələdir. Kim, hər kəs sanki o informasiya müharibəsi deyirlər də, kim daha güclüdürsə informasiyanı o səviyyədə yayındırabilir. Əslində siz, əslində mən istəyirdim ki, bu məsələlərə daha çox cəmiyyətin reaksiyası barəsində danışaq. Cəmiyyət, bilirsiniz necədir, cəmiyyətin reaksiyası, mən deyirəm də, yəni adiləşdi, çox adiləşdi. Cəmiyyət televiziya... İnsanlar soyuqqanlaşır. Soyuqqanlaşıb nəyə görə? Çünki insanlar daşlaşma gedir. İnsanlar bu televiziyaları yetişdirir bu insanları. Yəni bu toplumu televiziya yetişdirir. Çünki az oxuyur. İnsanlar qəzetə az oxuyur. Kitab çox az oxuyurlar. Kitabxanalar bağlandı. Amma bax, mənim çəkdiyim misalda daşlaşma görünmür. Mən dedim axı ki, misal üçün bir müğənninin hansısa bir faciəsinə elə bir formada gələn... Faciə də demək olmazdı buna. Yəni, həyatda hamının başına gələ biləcək bir hadisədir. Bunu elə bir formada gələn verirlər, ona oturub ağlayırlar. Amma niyə müğənninin dərdinə ağlayırsan, amma neftçini bir günə unudursan, yəni o qədər ailəni bir günə unudursan? Bilirsiniz, bizdə müğənni və ümumiyyətlə şu mühiti ölkəmiz üçün son 15 ilin bir məhsuludur. Yəni, sanki müstəqillik təkcə müğənni və yaxud da sənət adamlarının həyatı üçün deyil. Yəni, bu vətəndaşların da taliyi ilə bağlı, ümumiyyətlə dövlət vətəndaş münasibətləri ilə bağlı sosial proqramlar olmalıdır. İnsanlar bu proqramlarda iştirak eləməlidir, problemlər müzakirə olunmalıdır, ora müvafiq qurumlar iştirak etməlidir. Çox təəssüflər olunsun ki, bugün Azərbaycan televiziyası deyəndə sadəcə şu, məsələn, sənət adamlarının, sanki proqramı və yaxud da ki, onların televiziyası kimi anlaşılır. Bugün sosial proqramlarla da bağlı onlar iştirak edir, öz fikirlərini bildirir. Bəli. Öz sənətlər, ekspert kimi. Bugün eyni zamanda mütəxəssis kimi. Əgər bugün göstərsək ki, hər hansı bir çox məşhur bir müğənni öz sənəti ilə bağlı professional suallara belə cavab verə biləcək gücündə deyil. Yəni, amma bunlar, insanlara öyrət nəsihət vermək. Amma öyrət nəsihət vermək baxımından çox... Yəni, bunu əslində günah televiziyalardadır. Bunlar nəyə görə eləyirlər? Əslində bunun problemi nədədir? Problem oradadır ki, mütəxəssis olmayan da televiziya işçisi, professional olmayan da o verilişini baxımlı etmək üçün sadəcə məşhurların ümidinə qalır ki, məsələn, filan müğənni mənim reytingi olsun ki, mənim bunun verilişində hansısa deputat iştirak edir və yaxud da hansısa elm adam iştirak edir və yaxud da hansısa müğənni iştirak edir. Bu, mən indi baxıram Türkiyənin bəzi televiziya, sosial tartışma proqramları var, Habertürk proqramında. Çox gözəl professional jurnalistlər var. Çox, Rusiyada var. Rusiyada belə. Bunlar çox mütəxəssislər var. Yəni, bilsin, insanları həqiqəti ortaya çıxartmaq üçün professional olmaq lazımdır. Sadəcə bunu işləmək lazımdır üzərində. Çox təəssüf olunan odur ki, bugün bizim televiziyalarımızda belə kadrların olmaması üzbatından, siz deyən kimi bugün, məsələn, onların mövzusu sadəcə ayrı-ayrı şo əhlinin gündəlik həyatı, səhər yeməyi, məsələn, onun evi və yaxud da ki, harada necə dincəlməsi. Bilsiniz,
bəzən həqiqətən insanlar bezib bu proqramlardan ki, yəni bəzən görürsən ki, bir proqrama bir nəfər çıxdısa, bilsəydilər baxmazdılar. Yox, əslində ikinci bir tərəf də var. İntellektlər heç Azərbaycan televiziyasına bu gün Azərbaycanda sorğu aparsa, 95%-dən yuxarı insanlar Azərbaycan televiziyasına baxmır. Çox nadir hallarda çox az adamlar baxır. Onlar Rusiya televiziyasına baxır, Türkiyə və digər xarici televiziyalara. Amma baxanlar var yəni. Var, var. Təbii ki, baxır bilirsiniz, və bunlar da bunu bunlar da həmin tamaşaçıya bunları təqdim edirlər. Bəs məsələ də budur. Onlar daha ciddi, daha sosial, daha maraqlı verilişlər ortaya qoysalar, ora müğənniləri dəvət etməsələr, reyting olmayacaq mı? Əslində biz müğənnilərə qarşı deyil. Yəni, tamaşaçıdır. Nə versən, baxacaq. Əslində, üzr istəyirəm. Biz müğənnilərə qarşı deyilik. Mütləq olmamalıdır. Çünki müğənnilər var ki, həqiqətən də bu sənətə xidmət etmiş çox profesional insanlarımız var. Biz onları, çünki sənət elə bir şeydir ki... Amma misal üçün, mənim də hörmət etdiyim sənət adamlar var. Yəni, sözsüz ki, amma onlar gündəmdə deyirlər. Amma onların həyatı məni maraqlandırmış. Təbii, təbii. Ümumiyyətlə, hər hansı televiziya üçün insanın şəxsi həyatı deyil, ictimai mühitə gərəkli olan tərəflərini müzakirə etmək lazımdır. Azərbaycanda, məsələn, kifayət qədər çox dünya az qala, məsələn, tanınmış çox gözəl səsi və sənəti olan insanlar var. Bunları tanıtmaq lazımdır ki, məsələn, bunlar hansı cəhətlərinə görə fərqləndi, seçildi və necə gözəl bizi təqdim etdi. Yəni, bunlarla bağlı Azərbaycan televiziyasında olduqca az proqram var. Bizə sadəcə siz deyən kimi gündəlik məişət həyatını tərənnüm edən verilişlərdir və bu da mən sizə deyirim ki, insanları dərin düşünməkdən çəkindirməkdir. Onları heç də özlərinin həyatını deyil, onları əhatə edən mühiti deyil, sadəcə kimsənin xəyalında canlandırsın. Məsələn, bəzən görürsən ki, televiziya zəng eləyir, bir 60-a yaxın yaşı var, məsələn, heç yaşına uyğun olmayan müğənnini istəyir. Zövqləri onlar dəyişirlər. Bu, bilirsiniz, böyük bir siyasətdir. Biz buna belə sadə baxmayaq. Bu, insanların baxışını dəyişmək, insanları öz mədəniyyətindən, kültüründən, dəyərlərindən uzaqlaşdırmaq. Ümumiyyətlə, daha çox, bu ona çox xidmət edir. Yəni. Bəzən görürsən ki, insanlar çox dəyərli sənətçisini heç tanımır, amma gündəmdə bugün şo, tutaq ki, heç səsi olmayan, sadəcə belə şo yaradan müğənniləri əzbər bilirlər. Bəzən görürsən ki, Space kanalının bir səhər proqramı var. Səhər onlar telefon açırlar, mən təsadüfən bəzən görürəm onu. Bəzən görürsən ki, hələ aparıcı da soruşur, neçə yaşın var? Deyir, məsələn, 60 neçə yaşın var? Məsələn, Faiq Ağayevda filan kəs istəyir, filan mahnını istəyirəm. Tamamilə 17, 18, bəlkə 20 yaşına qədər tamaşaçının zövqündə olan bir mahnını istəməsi biraz bəzən azım çox təəssüf edirsən ki, həqiqətən də bu gün... Siz məni ümidləndirdiniz, Sədaqət xanım. Yaxşı ki, mən sevinirəm ki, o heç olmasa Faiq Ağayevdən, yəni xalq artısına Hacıbəyovun hansısa romansını istəyən hələ mən görmədim. Məsələn, ta ki, Rəşid Beybudovdan kimsə nəsə bir mahnının istəməsini hələ mən eşitmədim. Şövqət Ələkbarova kimi, Qarifeyin hər hansı bir musiqisini istəyən bir tamaşaçının zəngini efirdə görmədim. Ümumiyyətlə, olduqca çox təhlükəli bir şeydir bunlar. Bu, həm insanları özündən, mədəniyyətdən uzaqlaşdırmaqdır, həm də ucuz zövqü formalaşdırmasına xidmət edən bir siyasətdir. İndi bir başqa siyasətdən danışacağım. Sözsüz ki, buna da sizin cəmiyyətin reaksiyasında sizin baxışınızı almaq istəyəcəm. Son vaxtlar şəxsiyyətlərin müzakirəsi ortalığa atılır. Bu yaxınlarda bir deputat Rəsulzadə haqqında bir fikirlər söylədiyi yazdı mətbuat. Bu, böyük səs-küyə səbəb oldu, amma sonradan deputat bunu belə bir demədiyini, təhrif edildiyini, kimlərsə təhrif etdiyini yazdı bunu, dedi bunu mətbuat qarşısında və ondan sonra çox da üstünə gedilmədi. Amma əsas oldu ki, Rəsulzadə müzakirə mövzusu oldu. Eyni zamanda bunun bir yaxşı tərəfdə o oldu ki, yəni, Rəsulzadə kimliyi, yəni onun kimliyi tanınıldı. Məsələn, mən çox xoşuma gəldi, Qəndirə xanım profilində Rəsulzadə ilə bərabər şəklini payladı, yəni millət vəkili olaraq. Bu çox gözəl bir dəyər idi. Bütün tək deputatların deyil, ümumiyyətlə cəmiyyətin reaksiyasını öyrənəcəm. Cəmiyyət heç də, cəmiyyəti... Və son günlərin ən müzakirə olunan mövzusu, eks-prezidentlərdən birinin, Ayaz Mütəllibovun həyatda olan eks-prezident, O birisi, həyatda olmayan mərhum prezident Əbfəz Elçibəy haqqında dediyi fikirlərdir. Bu da böyük müzakirə səbəb olub, amma cəmiyyətin reaksiyası. Ümumiyyətlə, niyə bunlar müzakirəyə çıxarılır ki, niyə bunlar müzakirəyə atılır ki, əslində fikir söyləmək hər kəsin haqqıdır, sözsüz ki. Amma indiki məqamda, ard-arda belə müzakirələrin ortalığa atılması, İnsana biraz qəribə gəlir. Siz nə düşünürsünüz? Bilirsiniz, qəribə bilirsiniz nədir? Məsələn, bu insanlar ki, biz müstəqilliyimizi qazandıq və ilk müstəqil dövləti də Məmməd Əmin Rəsulzadə
18-ci ildə Şərqdə ilk müsəlman ölkələr arasında demokratik cumhuriyyət yaradıcısıdır. Və ardınca da Əbülfəz Elçi bəy 92-ci ildə bunun bu hökumətin bərpa olun, dövlətin bərpa olunmasını iştirak edən milli liderdir. Yəni insanlar tərəfindən qəbul olunan Ümumxalq hərəkatının lideri idi və bu həqiqətən də çox yəni bu işdə böyük xidmətləri olan bir şəxsiyyət idi. Tarixi şəxsiyyət idi. Yəni bu ardarda bunların olması təbii ki bu məqsədi ondan irəli gətirir ki, yəni bu xalqın özünə inamı olmasın. Öz liderləri haqqında düşünməsinlər. Onların rolu o qədər də önəmli deyil. Yəni bu olmasaydı daha yaxşı olardı. Biz Rusiyanın tərkibində olsaydıq daha yaxşı olardı. Yəni bu hadisələr sanki bir çox dayaz, yəni heç bir əhəmiyyət olmayan şəxsiyyətlər tərəfindən gerçəkləşən bir proses kimi istəyirlər ki, cəmiyyətə təqdim eləsinlər. Bunlar həqiqətən də çox təhlükəlidir. Məsələn, Əbülfəz Elçi bəy haqqında Ayaz Mütəllibovun dediyi söz ümumiyyətlə bir eks-prezidentin dediyi ifadə kimi mən təəssüf eləyirəm. Amma Əbülfəz bəy haqqında dediyinə görə yox. Həm də bizim eks-prezidentimiz olan bir şəxsin belə bir ifadə işlətməsi bizi çox təəssüfləndirir. Vətəndaş olaraq. Elə bir vaxtda deyilir ki, bu söz yəni yozumlara da səbəb ola bilər. Bilirsiniz ki, sabah mərhum prezident, Azərbaycan Respublikasının 3-cü prezidenti Heydər Əliyevin vəfatının il dönümüdür. Və həmin ərəfədə yəni hansısa bir prezident tərəfindən bunun deyilib, digər bir prezidenti aşağılaması belə. Doğrudan da, yəni bu siyasi, çox böyük siyasi mən dedim əxlaqsızlıq deyərdim mən bunu böyük mənada ki, çünki sən biz ölkənin atributu olmusunuz. Yəni Ayaz Mütəllibov bunu bilməlidir ki, bu ölkənin prezidenti olub. Yəni bu hər hansı bir dövrdə bu ölkə rəhbərlik edib. Yəni demokratların yaxşı bir sözü var. Deyir, insanlar öz prezidentlərini və onları idarə edənləri çox yaxşı tanımalıdırlar. Əgər bir zamanlar ayılıb görsələr ki, onları idarə edən adamlar onlara layiq deyillər, həqiqətən insanların ürəyi partlayı bölər. Yəni bəzi məndə həqiqətən də burada bir böyük həqiqət var. Yəni məsələn bu gün Əbülfəz Elçi bəy haqqında Ayaz Mütəllibovun dediyi söz bizim dövlətçiliyimizin sanki bir sütunu kəsir. Ayaz Mütəllibov. Çünki bu dövlət şəxsiyyətlər üzərində qurulur. Şəxsiyyətlərin siyasəti üzərində qurulur. Yəni, əgər o şəxsiyyətlər bugün aşağılandırsa, o şəxsiyyətlər haqqında tənqid etmək olar. Hər hansı bir siyasi dövrü təhlil və tənqid etmək olar ki, məsələn, hansı xüsusiyyətləri yaxşıdır. Və yaxud da ki, onu belə cılız bir milliyyətçi adam, yəni prezident kimi müqayisə etmək də doğru deyil. Çünki Əbülfəz Elçi bəy məsələn, bunu Amerika demokratları etiraf edir ki, dünyada milli demokratiyanın banisi hesab edirdilər onlar. Nəinki milliyyətçi, onlar milli demokratiyanın banisi kimi hesab edirdilər. Əbülfəz Elçi bəy yaxın şərqdə hətta həqiqətən də bu siyasəti çox mükəmməl bilən və vətəndaşın mənafi ilə addım atan bir dövlət xadimi kimi tarixdə qaldı. Yəni, öz maraqlarına görə deyil, vətəndaşın və dövlətin marağını üstün tutan bir dövlət rəhbəri kimi tarixdə qaldı. Ona görə də mən həqiqətən efirdə, yəni mətbuatda belə bir ifadələrin işlədilməsi vətəndaş olaraq məni çox narahat eləyir və ümid eləyirəm ki, bundan sonraki bizim prezidentlərimiz X vəziyyətə düşdüyü zaman onlar haqqında bu fikirlər kimsə söyləməyəcək. Çünki sayğı və hörmət lazımdır. Çünki bu dövləti idarə edən vətəndaşın, hər bir vətəndaşın mənafiyinin ifadə edilməsi, dövlətin ifadə edilməsi deməkdir. Yəni, təsəvvür edin ki, 9 milyon əgər Azərbaycan coğrafiyasında əhali varsa, o insanların mənafiyini ifadə edən prezidentdir. Və onların... Amma indi bir çoxları sizinlə razılaşmayacaq sayğı və hörmət mənasında. Çünki bilirsiniz ki, həmin bu fikirləri səsləndirən Ayaz Mütəllibovun özü illərdir ki, Rusiyada yaşayırdı. Mən indi ona girmək istədim. Dönə bilmirdi. Və İlham Əliyev, prezident İlham Əliyev dövründə o sanki bir növ onu bağışlamış oldu və eks-prezident statusu ilə o Azərbaycana qayıtdı və hətta ona eks-prezident kimi müavinət də verilir, təqaüd də verilir. Amma bir vaxtlar, yəni əl çatılmırdı, mətbuat ondan heç nə soruşmurdu, amma bugün soruşur, kimlərsə aşağılayır. Yox, əslində bilirsiniz necədir? Əslində Ayaz Mütəllibov, əgər düşünsək ki, Heydər Əliyevin zamanında ümumiyyətlə ölkəyə gələ bilmirdi. Bəli. Təsəvvürləyirsiniz ki, məsələn, onun atası deyəsən, dünya, Allah rəhmət eləsin, dünyasını dəyişəndə o mərasimdə iştirak edə bilməmişdi. Bəli. Yəni, əslində bu vəziyyətdə olan insan gərək ümumiyyətlə bu məsələyə gəlməməli idi. Mən ona görə deyirəm ki, yəni insanlar sayğı və hörmət o mənada demirəm ki, mütləqa hər kəs günahları ilə də bağışlanmalıdır, yox. Yəni hər hansı bir siyasi dövr vətəndaş və tərəfinə təhlil olunmalıdır. Səhvlər mütləq görülməlidir ki, sonrakı təkrar olunmasın.
Çünkü bu insan talihidir. Biz büyük bir toplumu itiririk. Her hansı bir siyasi değişikliği olan zamanla. Ona göre de ben niye göre ben dedim ki yani biz danıştığımız zaman sadece onun siyasi faaliyetiyle bağlı müəyyən tənqidi veyahut da ki olan meseleleri müzakirə etmək olar ki bugün dövlətimiz üçün, siyasi cəmiyyət üçün hansı zərbələri oldu. Amma biz onun haqqında belə cılız milliyyətçi kimi ifadə işlətmək bu çox təəssüf olunan bir ifadədir. Primitiv milliyyətçi kimi ifadə edilməsi həm də bunu ifadə edən şəxsin bizim müəyyən bir dövrdə prezidentimiz olan şəxs tərəfindən ifadə olunması vətəndaş tərəfindən təəssüf olunan bir məsələdir. Bir misal da çəkəcəm sizə və mənə belə gəlir ki, bütün bu baş verənlər, milliyyətçilik, millət, türkçülük son günlərdə təsadüfi ortalığa atılan söhbətlər deyil. Bilmirəm, razılaşacaqsınız ya yox. Elə Ayaz Mütəllibovun həmsədri olduğu, indi bilmirəm, həmsədri deyə yox, doğrusu izləmirəm mən bunu. Amma Azərbaycan Sosial Demokrat Partiyasının təmsilçisi, həmsədridir. Araz Əlizadə və deputatdır. Onun son müsahibəsi də gündəmdədir hazırda. O deyib ki, Azərbaycanlılar türk deyil. Əslində, bilirsiniz, coğrafiyada baş verən hadisələr, yəni həm Türkiyə... Niyə məhsin deyə təsadüf edir bütün bu baş verənlər? Çünki, yəni, bu bir növ insanların başını qarışdırmaq. Həm qarışdırmaq, fikirdən uzaqlaşdırmaq. Və yaxud da ki, reaksiya öyrənmək insanların bu söhbətlərə, bu da ola bilər. O da ola bilər. Məsələn, mütləq bu böyük inüstuların işləri də hamısı. Təkcə bu Araz Əlizadə bunu öz başına demir. Bunu Araz Əlizadənin deputat edən institut bunu dedirdi. Yani Araz Əlizadə kim idi? Kim seçmişdi ki onu? O deputat seçildi. Söhbət ondan gedir ki, yəni hər hansı bir ictimai nüfuz olan şəxs də deyil bu adam. Məsələn, uzaqbaşı hər hansı bir məsələ ilə bağlı fikir bildirir. Yəni onun da özünün öz çevrəsi var. Yəni o ancaq o səviyyədə danışa bilir. Araz Əlizadəni... Bir partiya sədridir. Partiyanın sədri də, amma partiya sədri ola bilər. Amma artıq partiya... deputat mandatı verilib ona. Yox, verilib. Artıq, yəni ona bir vaxtlar prezidentliyə namizəd idi. Yox, var yəni. Amma indi söhbət ondan gedir ki, Azərbaycan ictimaiyyəti Araz Əlizadəni nə qədər dəstəkləyir. Bax, bu var da. Yəni, əslində ictimaiyyətin, ictimai nüfuz da var. Yəni, insanlar var ki... Araz Əlizadə maraqlı şəxs olmasa, hansısa bir media onunla niyə müsahibə alsın ki? Birisi, Araz Əlizadə siz deyən kimi bugün alternativ fikir söylüyor. Azərbaycan xalqı türk deyil. Təbii ki, burada mütləq etniklər var, amma əhalinin əksəriyyəti türklər. Əksəriyyətindən gedir söhbət. Əksəriyyəti türkdür. Yəni, bunu Araz Əlizadənin dediyi ilə heç cürə ifadə etmək olmaz ki. Araz Əlizadə sadəcə bunu, tutaq ki, Rus tərəfdarları, tutaq ki, uzun zaman, bilirsiniz necə? Məsələn, 36-cı ildə bizim konstitusiyanı SSR dəyişəndə ki, Azərbaycan konstitusiyası, yəni dövlətin adını Azərbaycan dövləti qoyanda, yəni o adın ifadəsi artıq bunu ifadə edir və Araz da həmin institutun davamçılarıdır, onun tərəfdarlarıdır. Yəni, Rusiya tərəfdarı olduğuna görə burada sadəcə biz ayrıca bir Azərbaycan milləti kimi formalaşdırırlar. Yəni, bu təbii ki, mən yenə də demək istəyirəm ki, böyük bir kütlə və böyük bir təbəqə var ki, onlar həqiqətən də etiraf edirlər ki və bugün ifadə edirlər ki, biz türk deyilik. Və biz türk deyilik, biz azərbaycanlıyıq. Məsələn, coğrafi anlayışla vətəndaş statuslu və millət anlayışını bunlar sərhədlərini bilmirlər. İki, məsələn, vətəndaşlıq anlayışı çərçivəsi nədir, millət çərçivəsi nədir və coğrafiya, yəni coğrafi məkan nədir. Yəni, bunların üçü də bugün, məsələn, bəzən mən sosial şəbəkədə bundan bağlı bəzən müzakirə açıram, bilərəkdən açıram ki, Azərbaycan dili hansı dil qrupuna aiddir. Yəni, oturuşmuş dil qrupu var indi hal-hazırda. Bu, hansı dil qrupuna aiddir? Azərbaycan dili, dilçilik elmində hansı bəhsə aiddir? Buna bağlı hansı... Yəni, bunu desinlər. Mütəxəssislərdən mən bu sözü eşitmək istəyirəm ki, bugün yenə də Azərbaycanda kifayət qədər dilşünaslar var. Bəli. Bu, ciddi məsələdir bu. Bugün Azərbaycan dili və Azərbaycan milləti anlayışına siyasi tərif verilməlidir ki, kimdir bunlar, kimlərdən ibarətdir və kimə azərbaycanlı demək olar, kimə türk demək olar falan. Bəs bu, həqiqətən də bu geniş müzakirə mövzusu olmalıdır. Ona görə də, məsələn, siyasətçilərin bu fikri ifadə etməsi və cavabsız qalması, mütəxəssislər tərəfindən buna cavab verilməməsi də həqiqətən, təbii ki, sosial şəbəkədə müəyyən tartışmalar olur bundan bağlı. Amma institutların işidir bu.
Mutlaq elmi institutlar bununla bağlı, ictimaiyyətin iştirakı ilə böyük müzakirə açmalıdırlar. Bilirsiniz nəyə görə? Biz əgər nə qədər güvənib danışırıq ki, bizim tariximiz, mədəniyyətimiz çox qədim xalqıq filanıq, bizim millətin maraqlarını müdafiə edən siyasi institutlar olmayan da boş şeydir onlar hamısı. Tarix, sadəcə bu bir tarix olacaq. Gələcək araşdırmaçılar üçün bir qaynaq olacaq. Yəni biz onu tərəfə keçə bilməyəcəyik. Həmin o siyasi institutlar da necə formalaşır? Mütləq həmin mütəxəssislərin iştirakı ilə formalaşır. Araz Əlizadə kimi millət vəkili adı almış, hətta millət vəkili adı almış bir şəxsin burada yaşayanlar türk deyil, azərbaycanlıdır ifadəsi, əgər Azəridir deməsi, hətta bununla bağlı, məsələn, Tənzilə xanımın Azəri-Türk Qadınlar Birliyinin yaradılması, mən həmişə zaman-zaman qarşı çıxmışdım ki, Azəri-Türk nə deməkdir yəni? Məsələn, fikir, söz, anlayış həmişə mütləq mənası olmalıdır. O fikir formalaşdırır, o düşüncə formalaşdırır, hətta millət formalaşdırır o, məsələn, o müəyyən bir düşüncə tərzi formalaşdırır, baxış bucağı formalaşdırır. Mütləq bu məsələlərə, mən bunun üçün ölkədə çox güclü müxalifət olması lazım idi ki, müxalifət institutları güclü olmalı idi ki, artıq bunu səsləndirməyə gücü çatmasın bu insanların. Çox təəssüf olunan odur ki, bizdə bu institutlar o qədər zəif oldu ki, zəiflədi getdikcə. İctimai institutlar o qədər zəif oldu ki, artıq bunlar ictimai qınaqdan qorxmurlar. Çox rahatca bunu ifadə etməyə gücləri çatır. Ya da başqa şeylərə hesablanır. Təbii ki, o, mən yenə də deyirəm ki, məsələn, bugün, məsələn, yaxın şərtdə baş verən proseslər, türk əsilli xalqların bilərəkdən öldürülməsi, sıradan çıxarılması, birbaşa dolayısıyla, məsələn, terror vasitəsilə bu təbii ki, gerçəkləşdirilir. Məsələn, SSR vaxtında soyqırım formasında bunlar gerçəkləşdirilirdi. Yəni, bu artıq 100 illərin böyük proyektləridir, hal-hazırda gerçəkləşdirilir. Çox təəssüf olunan odur ki, biz də bunu zamanımızda, məsələn, Araz Əlizadə kimi adamların dilinə ifadəsindən, yəni bu da özü də bir soyqırım kimi ifadə olaraq, təbii ki, məsələn, keçmişdə SSR vaxtında biz baxaq, məsələn, komünist rejimində ən çox soyqırıma məruz qalan xalqlar hansı idi? Türk xalqları. Məsələn, öz yurdunda, məsələn, Kırım Tatarları, Axsaqa Türkləri, Qafqazda yaşayan Azərbaycanın ziyalıları, tutaq ki, Azərbaycan bizim məkanda isə insanları saxlamaq şərti ilə bütün ziyalı kəsimin yox edilməsi, bunlar hamısı hesablanmış böyük proyektlərdir. Hal-hazırda isə yenə də o, həmin o proyektin icraçıları var, ideya adamları var, yenə də o fikir formalaşdırılır, yenə də dəyərman öz içində. Öz içindədir, təbii. Amma təbii ki, mən həmişə bunu deyirəm ki, hələ də türk millətinin maraqlarını müdafiə edin. Bu, indi təbii ki, bu ictimai, mənim ictimaiyyətim fikirdir, bu sizin televiziyaya aid bir məsələ deyil. Yeganə millətdir ki, həqiqətən bizim maraqlarımızı müdafiə edir. Nə bir dövlət var, nə bir siyasi partiya var, nə bir siyasi institut var, amma yenə də biz varıq. Niyə görə varıq? Çünki çox qutsaldır, yəni heç vaxt özündən başqa xalqları asimilə etməyən, soyqırma məruz qoymayan, onu dilini ona yadırgatmayan, danışmağa qadağa qoyan bir millət olmamışıq. Məsələn, buradan gedən yahudilər... Biz adətən dismiyasiya uğramışıq. Biz özümüz olmuşuq, amma məsələn, buradan gedən yahudilər həqiqətən də Azərbaycanda yaşadıqları dövrü çox gözəl ifadə edirlər ki, həqiqətən də burada heç bir xalqlara qarşı zorakılıq və yaxud da ki, onlara qarşı diskriminasiya siyasəti olmayıb. Amma yenə də biz öz dəyərlərimizi qorumuşuq deyəndə ki, bu dəyərlər bizimdir, qorumağa ehtiyac yoxdur bunu. Bu dəyərlər var, inşallah ümid edirəm ki, irəldə bu dövlət və siyasi institutlar səviyyəsində daha da güclü olacaq. Təşəkkür edirəm Sədaq xanım, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Aktual verilişi bugün belə yekunlaşır. Əgər ad çəkilən insanlardan kiminsə verilişlə bağlı iradları və yaxud da ki, hər hansısa bir mövqeləri varsa buyurub, gələ bilərlər, qonağımız ola bilərlər, qapılarımız hamının üzünə açıqdır və hamını dinləməyə və eşitdirməyə hazırıq. Bazar ertəsindən etibarən yenidən görüşmək ümidi ilə salamat qalın.